20 yıl sonra. Bu iki tarihi birbirinden 20 yıl ayırır. Devlet başçısı İlham Aliyev prezident seçildiğinden sonra halkı bu bayrak altında daha sık birleştirdi. 20 yıl ülkemiz, milletimiz adına bu bayrak uğrunda mübarize vardı. İster harp meydanında, ister diplomatiyada, isterse de informasiya mübarizesinde bayraklarımız oldu. Bizim bayrağımız bizim gurur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır. Bizim yüreğimizdir. Dövlətine ve halkına sədaqətlə xidmət edən, verdiği bütün vədləri en yüksek seviyede yerine getirən, dünyada sözü imzası kadar keçerli lider kimi yüksek nüfuz kazanan Prezident İlham Əliyev, ərazilərimizin işğaldan azad edilmesi, bütün şehir ve rayonlarımızda bayrağımızın dalgalanması için 20 yıl əzim ve fədakarlıqla çalışdı. Beynəlxalq aləmdə prinsipal mövqeyi, yüksək diplomatik məharətiylə seçilən dövlət başçısı xalqımızın milli maraqları naminə bir addım belə geri atmadı. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Müqəddəs missiya ilə uzun yola çıxan dövlət başçısı 2020-ci ildə qüdrətli Azərbaycanın güclü ordusu ilə vətən müharibəsində böyük zəfərə imza atdı. Düşməndən azad edilən rayon və şəhərlərimizdə qürurla üç rəngli, ay ulduzlu bayrağımızı ucaltdı. Bütün verilmiş vədləri mən yerinə yetirirəm, bütün verilmiş vədlərə sadiqəm və mənim prezident kimi fəaliyyətim üçün əsas məsələ, mənim əsas vəzifəm Azərbaycan torpaqlarının qaytarılmasıdır, ərazi bütövlüyünün bərpa edilməsidir. İlham Əliyev 20 illik prezidentliyin zirvəsinə Xankəndində ucaltdığı bayraqla imza ataraq Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tam bərpa etdi. Bütün ölkə ərazisində konstitusiya quruluşunu təmin edən dövlət başçısı adını tarixə qızıl hərflərlə yazdı. Bizim sözümüz əməlimizlə heç vaxt fərqlənmir. Yəni nəyi deyiriksə onu da eləyirik. Sözümüzü tutan insanlarıq və bunu həyat dəfələrlə göstərib. Azad ərazilərimizdə qürurla dalğalanan bayrağımız xalqını və dövlətini sonsuz məhəbbətlə sevən, onun yolunda hər cür fədakarlığa hazır olan müdrik, cəsarətli və qətiyyətli liderin 20 illik əzimkarlığının nəticəsidir. Bugün xalqımız tarixin ən əlamətdar günlərini yaşayır. Müstəqilliyimizin rəmzi, istiqlaliyyət səllaməmiz olan üç rəngli, ay ulduzlu bayrağımız ölkəmizin bütün şəhər və rayonlarında qürurla dalğalanır. Xalqımız, dünya Azərbaycanları, bizi sevənlər, sevincimizə şərik olanlar bu böyük iftixar hissini yaşatdığına görə Prezident İlham Əliyevə sonsuz minnətdardır. Bu bayraq burada əbədi dalğalanacaq. Biz burada əbədi yaşayacağıq. Südabə Cahangirli, Rauf Məmmədov, Aztəbin Xəbər.